Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Yaqut Nərmanı qətlə yetirməkdə ittiham olunan əri Anar Həşimov hakim qarşısına çıxarılıb. Biqaz Qafqaz İnfo istinadən xəbər verir ki, Nizami rayon məhkəməsində keçirilən iclasda prokuror təqsirləndirilən şəxs barədə həbs qəti imkan qərarı verilməsini istəyib. Məhkəmə istintaq orqanının təqdimatını əsaslı hesab edib. Qərara əsasən Anar Həşimov barədə 4 aylık həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, 39 yaşlı Anar Həşimovun Nizami rayonunda birgə yaşadıkları mənzildə aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı 38 yaşlı Yaqut Həşimovanı bıçaq xəsarətləri yetirməklə qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Anar Həşimov şübhəli şəxs qismində tutulub.